Güllü xanım, Güllü Tomarlı Aşıqpəri Məclisinə gələndə mən apardım Aşıqpəri Məclisinə. Ancaq gördüm ki, Güllü xanım bir qaynar qazan kimi qaynayır, həm də bir seçmə kimi qaynayır, bir yerdə durmur. Dedim, Güllü xanım, sən bu Aşıqpərinin böyründə hərlədin. Aşıqpəri Allah bilir ki, mənim ömrümdə yaranıb, Narıçxatınla mənim dostluğumdan yaranıb. Yəni bu Aşıqpəri Pərvanə xanım aparır, özü yaratmıyor. Bunu yaratan var, Allah rəhmət eləsin. Narıçxatınla mənim dostluğumdan yaranıbdı. Bunu Narıçxatının özü bir dur kasetdə danışır, bir tarix kimi danışır. Güllü xanım sana uğurlar arzulayıram, can sağlığı arzulayıram, eləcə də məsələmə getdi. İnanırsan, 5 dəqiqədə Güllü xanım bir yerdə durmur. Buradan belə, buradan. Aşıqpəri də ölüb gedir, dilli güllü dirir. Vallahi ölüb gedir. Aşıqpəri ha yox idi. Yenə deyirəm, Güllü xanım sana uğurlar arzulayıram. Allah Mirvari xanıma rəhmət eləsin. Deyir, bizdən ayrı düşənlərə borcumuzdur bu ehtiram. Bəli, mən sənin qədərini bilməsəm, sən mənim qədərimi bilməsən, əlbəttə həyat olunmaz, həyat bir bilə maraqlı olunmaz.